yalnız bir balaca belə nostalji görüntülərimiz var. Onlara bir baxaq, gəlsin. O görüntülər. İçimde boşluktur, talandı dünya. Sağ olun, çoktan tanıştı. Zahar necə kövrəldi sənin hikayende? Ay Allah! Zahar sənin kövrətdən çox? Zahar da. Allah canını sağ eləsin. Kövrə insanı. Çox insandır. Sizə ən balacası neçə yaşdadır? Bir yaşdadır. Yəni, təsəvvür eləyin. Böyük neçə yaşındadır? Böyük 5 yaşındadır. Leylanı mən əslində 10 neçə ildir, yəni dəqiq bilmirəm 10 neçə ildir, amma bilirəm ki 10 ildən artıqdır tanıyıram. Əlbəttə ki, müğənnidə olduğuna görə tanımışam. Bəli, bizim ortaq dostumuz var, yəni Rəna xanım, o da musiqiçinin müğənnidir. Onun vasitəsi ilə, belə türklər demişəm, mən Leyla xanıma ulaşmışam. Yəni, araşdırma varmışam, ondan sonra fikirləşmişəm ki, həqiqətən də mənim gələcək həyat yoldaşım bu xanım ola bilər, yəni danışdıqdan sonra. Artıq Türkiyə yarışması olmuşdur, Leyla? Və qazanan olmuşdu, amma o səs hələ olmamışdı. O səs hələ olmamışdı, aha. O illərdə tanış olduq. Dediyim kimi, mən Leyla xanımı tanıyırdım, o məni tanımırdı. Sonra danışdıq, gördüm ki, həqiqətən də uyğun birisidir, yəni qərarımı verdim. Əlhəmdülillə, bu günə... Ölüm sözə baxırdı. Çox maraqlı ailəniz var, Allah xoşbəxt eləsin. Təbii ki, bir sənətçinin yanında belə onu başa düşən, anlayan, duyan, hiss edən bir insan olmalıdır. Amerikadan gəlmiş, sonradan gəlmişsin, öpəy səni. Zav. İdman tut, maşallah. Maşallah. Hamısı deyil ama. Maşallah. Hamısı deyil ha? Hələ var. Son ayrılan siz deyilsiniz, təbii ki, bu mövzunu çox da qabartmaq filan istəmərdim. Amma mən sevən bir-birinə insanlar görəndə, sən bilirsən, mənim xəsiyyətimi tanıyırsan artıq neçə evdir, sevinirəm. Çünki mənə elə gəlir ki, sevən insanlar qalib gəldilər, qələbə qazandılar, onlar qovuşdular. Nə gözəldir, ailədə iki nəfər bir-birlərini sevən insanlar bir yerdədirlər. Yəni, bunlar çox önəmli məqamlardılar və siz həm də dostuydunuz. İnan xəbəri işitdiyimdə, kimlərsə xəbər olsaydı, yəni başqa tanıdığım bir-iki insan var, eşitsəm o qədər təəccübləməzəm, amma sənin hekayəni işidəndə təəccübləndim. Səbəbi sənə aiddir. Mən burada sənin ona aiddir. Səbəb heç bir şey... Sadəcə olaraq, Zaur indi burada yoxdur deyə bir tərəflə danışmaq da mən düşünürəm ki, belə deyək də, yeri yoxdur. Sadəcə bir konkret bir sual verəcəm. Siz təmiz ayrıldınız? Bəli. Heç barışmaq ehtimalınız yoxdur? Yox. Yəni, kağızla belə boşandın sən? Artıq, hə, yəni az qalıb. Əməli, nə? Vermişəm. Hələ ki, boşanmamısınız da. Axırıncı məhkəmə. Mikrofona dar. Axırıncı da. Məhkəmə qalıb. Bəs bilirəm ki, böyüklər qabağa düşüblər, bu ailəni qovuşdurmaq istəyiblər. Təbii ki, elə bir şey olarmı ki, sizi ayrılarsınız, onlar qovuşdurmaq istəməsinlər? Mümkün deyil, inanmaram da çünki. Yəqin ki, hamısı, bütün bu adımlar atılandan sonra bu qərarda yenə qalmışsınız. Yox. Yox. Qərar artıq biz özümüz verdik. Özünüz? Son qərarı mən verdim, bəli. Amma saxlayan oldu da səninki eləməyinə. Yoxsa ki, böyük səbəb var idi, bunu saxlamadılar səni, dedilər. Artıq
yeri yox idi da, yəni o qədər. Dərinə getməyəcəm. Yəni sən artıq bunu deyirsənsə, çünki necə bir xasiyyətə, necə bir başqa bir insansan. Yəni mən hər dənə Seylanı neçə vaxtı tanıyırıq, uzun illərdir tanıyırıq. Mən elə gəlir ki, hamıyla yola gedəcək bir insandır. Nani bilmirəm. Xanım. Mən insanlarda çox nadir yanılıram, bəli əzim. Mən həmişə Leyla mənim Allah saxlasın, qızım yaşdadır. Allah saxlasın. Leylanı çox istəyirəm mən də. Həmişə də bu haqda da bu, ümumiyyətlə o aralanmaq, boşanmaq söhbəti mənə çox pis təsir edir. Kim bəli. Olur olsun. Bəli. Bunların bu doğrudan da bu ayrılmağına Allahımız haqqı çox çox pis olmuşam da, çox çox pis olmuşam. Yəni hər dəfə də sorsam, indi də sorsuram. Həm də Leyla danışanda mən dedim ki, kaş ki danışmasın, sabah barışacaqlar. Kaş ki barışacaqsınız axı. Belə istəyirəm də, yəni barışsınlar. Çünki mən o həyat yoldaşının göz yaşlarını gördüm. Leylaya aid süjet hazırlamışdıq biz. O süjet gedəndə o Leyla üçün ağlayıb ay elə. Leylanın hekayəsini ağlayıb ay elə. Yəni Burada mikrofon danış. Onu əslində onun ailəsində də elə bir oxşar bir situasiya var idi, amma hər halda sənə də yandı da orada. Yəni bu o qədər. Nanə xanım. El eləmə. Nanə xanım, burada mənim fikrimcə indi özləri bilən məsləhətdir, amma hər bir insanın fikrini bir qırağa qoyub bunlar bu ailə ikisinin ailəsidir. Bu ikisi hər şeyi arxada buraxıb yenidən başlamalıdırlar. Çünki ortalıqda 3 dənə uşaq var. Mələk kimi uşaqlardır. Onların günahı nə? Bax, qalacaqlar, yazıq uşaqlar, bilməyəcəklər, ata tərəfdə geçsin, bilməyəcəklər, ana tərəfə geçsin. Bir məqama toxunun, eldəniz. Günah deyək, valla günah. Bax, sən düşünürsənsə bunu, necə fikirləşək də buna? Leyla heç mi düşünmədi bunu? Düşündü də, yəni o həddə gəlib çatdı ki, bu addım attı. Doğru mu deyirəm? Yəni, hamısını düşünüb. Bu sən söylədikləri bir də insanın canı yanır. Yəni insanın canından kim onu daha çox əzizləyər, nə bilim öz qayğısına qalır. O özü öz qayğısına qala bu qərarı verir. Başa düşürsən mən, mən belə fikirləşirəm ki, bir il, iki il, üç il keçəndən sonra Leyla da peşman olacaq, oğlan da peşman olacaq. Mən bunu 100% biləm, özdə mənə danışılan sözlərdən biləm ki, başqa insanlarda, bax bu dəqiqə aralananlar var da, üç il, beş ildən sonra Mənə yalvarıb ki, məni bağışdır mənim yoldaşımdan. And olsun Allaha. Tanımış mən belə deyək də, belə bir cəhd edərdim ki, o... Zauru dəvət edim efirə. Bilirsən ki, Zaur, hər dəfə ümumiyyətlə, çox böyük hörmətlə, nə qədər mən sevinirdim Leyla hər dəfə Amerikadan gələndə, çünki çox dəyərli səsi var idi. Qızımızı aldı, apardı Amerikaya. Leyla da sənətdən də həm də uzaqlaşdı. Düzdür, aydın məsələdə, ailə qurdu. Bugün 2-3 körpəsi böyüyür, maşallah. Allah sağlam, gözəl böyütsün. Və gözəl bir səsidir. Yəni, Türkiyə səhnəsində, zamanında o qədər o səsi ilə böyük bir populyarlıq qazanmışdı ki, və biz həmişə Leylanı dəvət edirdik. Ondan sonra dərhal sən ailə qurdun. Orada böyük bir fasilə də olmadı. Və yəni, Azərbaycan xanımı kimi, ailəsinə bağlı bir insan kimi, ailədə yəni, getdi, köçdü. Yəni, orada nə oldusa artıq bilmirik biz bunu. İnsan bilir, özü öz həyatını bilir. Bilirəm. Kim, hansı xanım istəyir öz həyatına dağılsa? Nanə xanım, o üç evladı böyüdüb. Xalqa, dövlətə dəyərli, savadlı yetişdirib, təqdim eləmək mənim fikrimcə oxumaqdan min dəfə yaxşıdır. Gəlin də özündən soruşaq da, bu son addımındır, yəni heç ürə... Hə, yəni mən elə bir insanım ki, çox güzəl işləyirəm, amma bitdi dedimsə, həqiqətən də bitdi. Yəni bu həddə gəlib çatmaq üçün onda demək ki, başlanmışdı bu. Var idi, səbəblərin toplandı və gəldi o həddə çatdı ki... Övladları da böyüdəcəyik. Hər şey yaxşı olar. Qədər. Mən bu mövzunu çox uzatmayacağım, çünki başqa həyat, insan həyatı haqqında danışmaq bu olmaz bunu etmək. Yəni mən elə fikirləşirəm. Olar nəsə amma məsləhət göz görmək, hansı fikri söyləmək, mən bilmirəm sizin aranızda nə yaşayıb. Başqasının ailəsində nə yaşanırsa heç kim bilmir bunu. Sənin nə səbəblərin ola bilər? Onu özüm, amma həqiqətən də bu gözəl ailənin dağılmağını heç bir səni sevənlər istəməzdi. Sən özün birinci istəmərsən bunu. Hər halda nə qədər xoşbəxt olduğunu da görmüşəm, buna da şahid olmuşam zamanında. Bilirəm ki, danışmaq istəmədiyin şeyləri heç vaxt danışma, sən düz eləyirsən.